İki tane uşağım var. Evim de tahtadandır. Gelip bakabilirsiniz. Hansısa bir kuruma bu vəziyyətlə əlaqədar? Yazmışam. Bütün hamısına yazmışam. Heç gedib, heç maraqlanan da yoxdur bizdə. Ərzə da göndərən yoxdur sizin üçün? Yox, ərzəmə heç cavab da göndərmirlər. Bütün o internet şeylərində də paylaşıram. Heç belə maraqlanan yoxdur. Amma ki, baxırlar, baxırsan ki, kimlərin nələrisi var. Gedib belə şey. Keçmiş yox, hələ almamışam. Millətə hər şey eləməlidirlər ki, cəmat rahat otursun evində. Hansısa bir produkt paylayanda cummasınlar cəmat maşına. Onu beləsiz, olmalı. Niyə onu? Tembolda ki, neft ölkəsi yiyə biz. Ailədə mən 3 nəfərəm. Bir oğlum var, bir qızım. 070-858-2300. 16 ildir burada yaşıyoruz. Gedib yaxınlaşırsan burada icra hakimiyyətinə. Yəni zaksım, yadım, kəbinim, iki uşağım var. Yaxınlaşırsan deyir ki, rayon propiskasına, siyazan propiskasına, siyazana gedirəm sosial üçün, yəni yardım istəməyə. Deyir ki, siyazan, zaksa düşmüsən, git Bakıda istə. Uşaqlarım Bakı qeydiyyatındadır. Özüm də işləyirdim, restoranda işləyirdim. Öz hesabıma 2 aylıq məzuniyyət götürdürüblər. Yoldaşım da mənə də 2 aylıq məzuniyyət götürdü. 190 manat qeydiyyatından keçmişsiniz. Keçmişəm qeydiyyatdan, hələ bir nə SMS gəlib, nə bir şey, siyazanda keçmişəm. Yoldaşım da Günəşli propiskasında. Harda yığaq sənədi, mən heç düz əməlli bilmirəm. Siz bu gəlirlə əlaqədar icra hakimiyyətinə müraciət? İcra hakimiyyətinə müraciət edirsən, get siyazandan istə. Sabunçu rayon icra hakimiyyətidir. Sabunçu rayon Adil müəllimə mən yazılı sürətdə müraciət etmişəm. Burada kənd səviyyətinə də köməkliyi ilə bağlı ki, 2 uşağım var, az yaşlı. Oturmuşuq evdə, nə ilə dolanaq? Yəni deyir ki, get siyazandan istə. Mən siyazan qeydiyyatıyam. Yazılı müraciət eləmişəm, Sokara yazılı müraciət elədim, Bakı şəhər mənzil istismar müraciət elədim. Yəni ki, bizi qeydiyyata alsın bu binanı. 35 nəfər ailə yaşayır da, yəni 12 nəfər ailə yaşayır, 35 nəfər ailə üzvü yaşayır. Mənim şəxsən evimdə qaz da yoxdur, balon işlədirəm. Yəni müraciət elədim, heç gəlib yaxınlaşan da olmadı, hamısı yazılı cavab yazdı mənə icra hakimiyyəti. Bakı şəhər mənzil istismar, Bülbülədən Əmircandan da gəldi cavab. Bir də ki, Adil müəllimdən, yəni ki, icra hakimiyyətindən gəldi cavab ki, bu bina vəbşey yoxdur yer üzündə. Necə yoxdur, amma durur neçə ildir bu. Usta yoxdur da 28 saylı yataxana olub bu bina. İndi deyir ki, Sabunçura, Muxtarov qəsəbəsində bura Sabunçura. Deyir ki, ümumiyyətlə yoxdur bura. Buranı sökmüşük, cəmatı köçürtmüşük, amma hal-hazırda bina durur burada. Bu binada yaşayır. Bəli, bəli, bu binada yaşayırıq biz. 12 ailə, qazım da yoxdur, 2 dənə az yaşlı uşaqlarım var. Yaşayış demək mümkündür. Bəs siz indi nə kömək istəyirsiniz? Mən də sosial yardım, hamı kimi mən də istəyirəm ki, yəni uşaqlarımı dolandıra bilmək. Ərzaqla təmin olunsun. Bəli, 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 bəli. Əlaqə nömrənizi deyin. 070-377-64-18. Karantin müddətindən əvvəl işləyirdiniz, yoxsa karantin? Karantin müddətindən əvvəl işləyirdim, taksi işləyirdim öz maşınımla. Gündə 5 manat, 10 manat, köylə pulundan yana. İndi də işləmirəm, oturmuşam evdə. Bəs bu işləmədiyiniz vəziyyətdə, vəziyyətiniz necədir? Çox pisdir. 3-4 başlı ailəyik, heç birimiz də işləmirik. Siz yardıma görə harası müraciət etmişsiniz? Yox, eləməmiş. Ümumi bu karantin vaxtında rayon icra hakimiyyətindən, ya vəxtcə ərazi bələdiyəviz, icra nümayəndəliyiniz, kimsə gəlib sizinlə görüşür? Xeyr, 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 gəlməyib, heç kim də gəlməyib. Sizinlə onlarınla görüşmək istəyən olub, əlaqə saxlayan olub ki, biz karantin müddətindədir, bizə yardım lazımdır. Qonşulardan zəng eləyən olub, bəli, deyən olub, bir cavab gəlməyibdir. İndiki bu vəziyyətdə nə etməyi düşünürsünüz? İndiki bu vəziyyətdə camiatın vəziyyəti çox pisdir, yaxşı yaşayış deyil, camiatın vəziyyəti. Bu qalıb, hamısı qalıb evdə. Bu vəziyyətdəyik də. Acını, çörəyimiz yox. Ki, bitişə çörək pişirək. Yağımız yox. Hamı millət bu vəziyyətdədir.